Prezident İlham Əliyev xüsusi karantin rejimi dövründə sosial xidmətlər göstərilməsində iştirak edən işçilərin sosial müdafiəsinin gücləndirilməsi haqqında sərəncam imzalayıb. Sərəncam 2000 nəfər sosial xidmət işçisini əhatə edəcək. Nə ehtiyacları varsa hamısına xidmət göstəririk. Sosial xidmət sahəsində çalışan Aidə xanım xüsusi karantin rejimində yaşı 65-dən çox olan tənha yaşayan şəxslərə evlərində xidmət göstərir. Zəng eləyirəm, deyirəm bala sabah gəl, vaxtını demirəm. Demir ki, bugün sənin o çirin deyil, o sözü demir. Elə vaxt özümə ehtiyacı olanda çağıranda gəlir. Allah köməyiniz olsun. Öz valideynlərimiz kimi biz onlara köməklik eləyirik. Nə ehtiyacları varsa ödəyirik. İşlərini görürük. Xörək pişirmək lazımdır, pişiririk. Dərman almaq, ev yığışdırmaq. Nə lazımdırsa, nə bizdən tələb eləyirlərsə, hamısını biz yerinə yetiririk. Bu insanların fədakar əməyi dövlətimiz tərəfinə də yüksək qiymətləndirilir. Prezident İlham Əliyevin xüsusi karantin rejimi dövründə sosial xidmətlər göstərilməsində iştirak edən işçilərin sosial müdafiəsinin gücləndirilməsi haqqında sərəncam Amma məhz bu insanlara dəstək məqsədi daşıyır. 65 yaşından yuxarı şəxslərə xidmət göstərən sosial xidmətçilərə şamil olunan sərəncam sosial xidmət müəssisələrində çalışan işçilərin əmək haqlarına aylıq vəzifə maaşının bir misli miqdarında müddətli əlavənin müəyyən edilməsini nəzərdə tutur. Nazirlik yanında Dövlət Sosial Müdafiə Fondunun tabeliyində olan sosial xidmət müəssisələrində 600 nəfər əməkdaş tərəfindən mindən çox xəsas kateqoriyadan olan şəxslərə, axıllara, əlilliyi olan şəxslərə, sağlamlıq imkanları məhdud şəxslərə xüsusi karantin rejimində gücləndirilmiş iş rejimində xidmət göstərilir. Qeyd edək ki, xüsusi karantin rejimi dövründə infeksiyaya yoluxma riski yüksək olan yaşı 65-dən yuxarı şəxslərin koronavirusdan qorunması məqsədi ilə onların evdən çıxmaları qadağan edilib. Bununla əlaqədar dövlət başçısının göstərişinə əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən bütün sosial xidmət işçiləri səfərbər edilməklə gücləndirilmiş iş rejimi şəraitində yaşı 65-dən yuxarı tənha yaşayan şəxslər evlərində gündəlik sosial xidmətlərlə təmin olunur. Nurlan Oktayoğlu, Nərgiz Ərəstoğlu, Xəyal Şükürlü, Space.